Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hazırladıq. Tam sənədlidir, bütün kommunalları olan. 3 otaqlı həyət ev hey, təqdim edəcəm. Qiymət video gördürülən məlumat yerində var. Nəzər salıb oxa bilərsiniz. Həyəti var, gördüyünüz kimi 1 maşınlı həyətləndi. Lazım olsa hissəsi hissəsində yer var. Əlavə maşın saxlamaq mümkündür. Gərdən kürçü evdə gördüyünüz kimi zirzəmçi də var ayrıca. Quru zəminlindədir. Çağrıçı da hamısı boyuyub. Bu gördüyünüz kimsə. Çağrıçı da hamısı boyuyub. Ev yerdən də belə qəlbi hündürdür. Hələ ki bu qaydada 3 otaq, sənədlidir. Bütün kanalizasiyaları var. Mərkəzi kanalizasiya ilə təmin olunmuş bir yerdədir. Yaxınlığında 569 nömrəli marşrut var. Avtoviza, metrosu var gedir. Həyatı son dəfə göstərdim və keçib-keçincə ola şəraitini də tam şəkildə təqdim edəcəm. Hal-hazırda dəhlizindəyəm siz gördünüz kimi. Evimiz 3 otaqdır. İstədim dəhlizi bu hissədən pula göstərim. Qapılar, gördüyünüz bu qapılar dəhlizi açır. Yəni də burada birinci tamam otağı göstərək. Tam təmir edilmiş olan bir tamam otaqdır. Aksessuarları hamısı qoyulub. Dəhlizin bu hissəsində dama çıxış üçün yer var. Bu birinci yataq otağıdır. O, belə də bir yataq otağı var. Belə yataq otağıdır. Pəncərəsi də öz həyətinə baxır bəxətli hər bir tut ayırılıqda həmçə çəkilib qoyulub. Bizim bu hissədə bir ev yataq otağıdır. Tam təmir edilmiş bir otaq gördüyünüz kimi. Ağod dəmir kösmək mümkün. Döşəmə taxta polu üstü ləklənib. Burada da kombi xətləri var. Pəncərəsini açıb göstərim. Öz hasarıdır. Hasarı döcə məsafəsi də var. ünsə asfalt, yaşayışlı bir yerdir. 3 otaqdır, sənət dedik ən əsası. Qanuna təsallaması olacaq. Yəni qocalı bir evdir. Burada bizdə mətbəxdir, gördüyünüz kimi. Mətbəxdə ocaqdır, düzülcül mətbəxdir. Mətbəxdə pəncərəsi küçəyə baxır. Burada da kombi xətti var. Mətbəxə aiddir qaz xəttidir, kanalizasiya xəttidir, su xəttidir. Hamsa çəkilib qoyulub, hətta aspiratorla belə cəliyyə xətti qoyulub. Bu yerin sonuncu göstərəcəyim yer qonaq otaq olacaq. Qonaq otağı göstərim. Tam təmir olunub bir qonaq otağıdır, tam təmiridir. Döşəmə budaq taxtadır. Qiymət video gördüyünüz məlumat yerindədir. Göstərilən qiymət start qiymətidir, nağd satılır, nağd satılır. Oğlum vurulub. Və ən əsası məndə odur ki Evə baxdıqdan sonra ev sahə bir tərəfindən cüzi -cüz -cüz də olsa endirim olacaq. Çox üzv, təşəkkür edirəm Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.